Müəllim, sabahınız xeyir. Müəllim, sabahın xeyir. Navar, nə yox? Sağ ol. Çıxmışsan səhər tezdən kamerayla. Salam dostlar, hər birini salamlayıram. Necəsiz, navar, nə yox? Ayda, bomba hava var. Çox qəşəng hava var. Möhtəşəm. Gəl bir dənə buraları göstər, görəm. Qiymətini deyəcəm bunu. Baxa, görəm, qaraj var. Belə bir qarajı da var, villanın. İndi içini də göstərərik. Yani abunə olmağı yaddan çıxartmıyor. Çünki bizim kanal qazandıran kanal. Belə bir sedanımız var. Если что, Jaguar-dır. Mangalimiz var. TikTok'da dünən video paylaşmıştım, baxa bilərsiniz istəsəz. Bura bizim basenimizdir. Alikin düşdüyü basen. Dostlar, belə bir qəşən həyətidir. Ləzzət eləyirəm məncə. Çox qəşəngdir. Qəşəngdir, ləzzət eləyir. Belə bir tuvalet hamamı da var orada. Yaxından göstərməyə ehtiyac var, məncə yoxdur. Tuvaleti göstərməyə nə ehtiyac var? Deməli, evimizin dostlar, çöldən iki yerdən girişi var. Daha üç yerdən, qaraj tərəfdən də girmək olur, amerikanski stildədir. Biri burdandır, biri də bayaqları mən düşdüyüm yerdir uşaqlar. Burada belə bir qəşəng bir şey var. Yəni, bu çox əla bir şeydir. Biri var. Bomba da. Alik yatıb orada. Yuxarıda yatıb. Bəlkə girək kamerayla azadla. Gedək. Xoş gəlmişsiniz. Belə bir xunyası var uşaqlar, baxın. Yeşədir. Neçə var bu arada? Çay qaq. Dönəmə qıqnamız var. Dostlar, çay qoymuşuq dəmləmək. Qaynamasın, əsas odur. Yox, qırağdan qoymuşum, qaynamaz. Dünənləri yemişik burada, kababı zadnəmin. Hamısı qalıb belənsinə. Bizim zibildir. Qarışı, uşaqlar. Sanuzelini göstərə bilərəm sizə. Göstərirəm, makləyirəm də mənim. Yer satırım. Belə bir sanuzeli var. Bu aşağıda olan sanuzelidir. Belə bir qonaq otağımız var, televizor, zahat belənsin bir şeylər. Bu nədir axı bu, taxırlar bunun üstünə? Prixojudur, qəşən şikaf çıxıcadı var. Deməli, çıxırıq biz ikinci mərtəbəyə. Burada biz yatmışdıq uşaqlar. Pasteli yığmamışıq, elə də qalıb. Yəni, belə bir təmbəl uşaqlarıq biz. Alik burada yatıb, girə-girə Alik nə var? Podiom, Alik. Sabahın xeyir, qıraq. Ay, ben soyu kamerayı bile, yine de kamerayla gelmişim. Yan bir dakika, hani burada ışık zadı var. Oba, ışık var. Dehşetli ışık var. Dehşetli ışık var, hey. Bura yatağı otağıdır. Sabahın xeyir. Saat 11'dir, niye durmamışsan? Hala saat 11'dir. Hələ saat 11-dir, mən qardaşım yatır belə. O belənsinə təmbəl adamlardır, o yatırlar saat 12-yə birə kimi. Hə, saat 9-dan buradır. Belə bir mənzərə var. Gəl. Gedəyin aşağı. Gəlirsən, Alik. Dur da, ala. İndi çora çıxanda bəzi yerləri çəkəcəm, yenə də sizə göstərəcəm. Çox sağ olun videoya baxdığınız üçün, növbəti videoda görüşmək üzrə, hələlik.